Bakıda iki nəfərin ölümünün qisas zəminində baş verdiyi məlum olub. Bu barədə Baş Prokurorluq Fövqəladə Hallar və Daxili İşlər Nazirliklərinin mətbuat xidmətlərinin birgə məlumatında bildirilib. Bildirilib ki, aprelin 10-da paytaxtın Suraxanı rayonunun Binə qəsəbəsi ərazisində yerləşən məişət əşyalarının istehsalı və təmiri sexlərindən birində baş verən yanğın nəticəsində rəngsaz işləyən 1981-ci il təvəllüdlü İftixar Əkbərov və tanışı 91-ci il təvəllüdlü Valeh Bəylərovun yanıq xəsarətlər alaraq ölmələri faktı ilə bağlı Fövqəladə Hallar Nazirliyinin Əməliyyat İstintaq İdarəsində Cinayət Məcəlləsinin 225.3-cü 2 və daha çox şəxsin ölümünə səbəb olan yağın təhlükəsizliyi qaydalarını pozma maddəsi ilə cinayət işi başlanılaraq ibtidai istintaq aparılıb. Prokurorluq Fövqəladə Hallar və Daxili İşlər Nazirliklərinin əməkdaşları tərəfindən aparılan təxirəsalınmaz istintaq əməliyyat tədbirləri nəticəsində 91-ci il təvəllüdlü Ramin Quliyevin şəxsi münasibətlər zəminində aralarında yaranmış mübahisəyə görə qisas almaq üçün sexi qəsdən yandırmaqla orada yatmış İftixar Əkbərov və Valeh Bəylərovu qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Toplanmış sübutlar əsasında Ramin Quliyev Cinayət Məcəlləsinin 120.2.7, 2 və daha çox şəxsi öldürmə, 120.2.9, təqsirkar şəxs üçün aşkar surətdə köməksiz vəziyyətdə olan adamı öldürmə və 186.2.2, yandırmaqla əmlakı qəsdən məhv etmə maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilməklə barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Cinayət işi ibtidai istintaqın davam etdirilməsi üçün aidiyyatı üzrə prokurorluq orqanlarına göndərilib.